Salam, hər vaxtınız xeyir. Şəxsən Xətainin yaradıcılığı haqqında qısa izah çəkəcəm. Əsas imtahanda hansı məqamlar sizə düşə bilər? Xırdalıqla deyəcəm. Yəni burada çoxu nağıl hissələridir, sizə lazım deyil. Şəxsən Xətayı yaradıcılığa lirik şeirlə başlayıb, əsərlərini lirik növdə yazıb, epik növdə yazıb. Və bu Nizami Gəncəvi ilə oxşar xüsusiyyətli Şəxsən Xətayı orta dövrdə yazıb yaratmış sənətkarlarımızdan biridir. Heca vəznə yazıb. Şəxsən qədər heç bir sənətkar heca vəznə yazmamışdı. Bu ilk idi ki, Şəxsən Xətayı bunu gətirmişdi. Yalnız əruz vəznində yazmayıbdı. Həm hecada, həm əruzda yazıbdı. Bu isə ədəbiyyatımızda ilk idi ki, iki vəznində yazan ilk sənətkar. Azərbaycan, ərəb və fars dilində yazıbdı. Bu da Nəsimi ilə oxşar xüsusiyyəti idi. Yalnız nəzmlə yazıb, nəsrlə yazmayıb. Baxın, hələ indiyə qədər Nizami Gəncəvidir, Nəsimidir, bir də Şəxsən Xətayıdır. Bunların hər biri yalnız nəzmlə yazıb. Yəni bunu mütləq şəkildə yadda saxlamaq lazımdır. İndi isə keçirik onun yaradıcılığından bizə gəlib çatan nə idi? Dedik ki, həm heca, həm də əruz vəznində yazıbdır. Ondan bizə divan, nəsihətnamə, dəhnamə əsərləri gəlib çatıbdır ki, və onun deməli dəhnamə məsnəvisi məlum olmuşdu. Səfəvi Qızılbaş ideyasına ön plana çəkirdi və bu ideyada isə birlik və əqidə yoluna sadiq olmağa çağırış önəmli yer tuturdu. Sufi ideyası var idi ki, bu da Nəsimi ilə ortaq xüsusiyyət idi. Ümumiyyətlə orta dövrdə sufi ideyası geniş əksini tapmışdı. Sufi ideyası Allaha məhəbbət, ilahi məhəbbət idi. Sufi sən alıb satma, halalını haram qatma, yolun əyrisinə getmə, doğru yola nəzər elə. Bu da Şəxsən Xətayinin əsərlərindən biri idi. Və Şəxsən Xətayı sevgilisinin cöfür cəfasını lütf ilə ehsan kimi qəbul edirdi. Deyirdi, ey könül icrin qəmindən çox şikayət qılma kim. Aşiqə cöfür cəfası lütf ilə ehsan sayırdı. Həmçinin təbiət mövzusunda olan əsərlərdə də mühüm yer tuturdu. Deməli, onun bir dənə rədifli qəzəli var idi ki, qəzəl oldu adlı. Bu da bahara həsr olmuş qəzəl idi, bahar mövzusuna. Deməli, beyt idi. Baxın, oldu. Bu rədif idi. Gülşən, rövşən görürsüz. Burada qafiyə olan sözlər idi. Yenə ən, oldudan əvvəl ənlər qafiyə olunan sözlərdir. Oldu adlı rədifli qəzəl idi. Bahar oldu, aləm gülşən oldu. Janrı, yenə deyirəm, qəzəl janrı idi. Şəxsən Xətayinin yaradıcılığına aid idi. Nəsihətnamə məsnəvisi var idi ki, burada əsas ideya sufi qızılbaş ideyaları idi. Daha sonra kainatda nə varsa onların hamısını Allah yaradıb, bunlar ona məxsusdur. Bütün varlıqlar ondan qopub ayrılan zərrələrdir. Əsərdə dünya görmüş, zəngin həyat təcrübəsi olan el ağsaqqallarının humanist bir hökmdarın müdrik nəsihətləri də eşidilmişdir. Burada həm el ağsaqqalları, həm hökmdarın müdrik nəsihət adından da göründüyü kimi, deməli nəsihətnamə əsərində el ağsaqqalları, hökmdarın nəsihətlərinə mühüm yer verilmişdi. Daha sonra burada yaşlılara hörmət etmək, könül yıxmamaq, xalqına sədaqətli olmaq tövsiyə edilmişdir. Şifahi xalq ədəbiyyatının Cembol, Bəhrənin Xətai yaradıcılığında ana dilli ədəbiyyatın inkişafında əhəmiyyətli təsir oldu. Deməli, gəlin bir də təkrar eləyək. Şəxsən Xətai lirik şeirlə başladı. Hansı növdə yazdı? Həm lirikdə, həm epikdə. Hansı vəzinlərdə yazdı? Heca və əruzda. Bu isə ədəbiyyatımızda ilk idi. Hansı dildə yazdı? Azərbaycan, ərəb və fars dillərində. Nəsimi ilə birləşdirirdi bunu. Sufi görüşlərinin olmasına görə biz bunu Nəsimi ilə bir götürürdük. Daha sonra sufi sən alıb satma, halalını haram qatma kimi şeiri idi. Şəxsən Xətayini deyə bilərik ki, o sevgilisinin cöfür cəfasını ehsan. Yəni deyir ki, əsl qız elə cəfa əziyyət verməlidir. Bu da mənə ehsan adlandırırdı. Daha sonra ondan bizə 3 dənə divanı, nəsihətnamə və dəhnaməsi çatmışdı. Bunlar məsnəvi idilər. Daha sonra həqiqi deyirdi ki, məhəbbət insanı nə edir? Kamilləşdirir. Nəsihətnamədə nə idi mövzu? Kainatın olanların hamısını Allah yaradıbdı. Əsərdə dünya görmüş, zəngin həyat təcrübəsi olan el ağsaqqalları, humanist bir hökmdarın müdrik nəsihətləri eşidilmişdi. Ümumiyyətlə, Şəxsən Xətai haqqında bu qədər. Sağ olun, salamat qalın.